Venezuela rəsmi dili ispaniyol olan bir Cənubi Amerika ölkəsidir. Sərhədləri 912 min kvadrat metrdir və dünyanın ən böyük petrol ehtiyatlarından birinə sahibdir. Bir vaxtlar Cənubi Amerikanın ən zəngin ölkəsi olan Venezuela demokratik hökuməti sayəsində bütün dünya tərəfindən təriflənirdi. 1522-ci ildə İspaniya tərəfindən müstəmləkələnmiş bu torpaqlar 1811-ci ildə müstəqilliyini elan edən ilk İspaniyol-Amerikan ölkələrindən biri olmuşdu. 1999-cu ildə Hugo Chavez'in idarəçiliyə gəlməsi ilə 2013-cü ilə qədər qızılı vaxtlarını yaşayırdı. Chavez hər kəs tərəfindən sevilən karizmatik lider idi. 1990-cı illərdə ekrana çıxdı və ölkə idarəçiliyinin iqtisadi bərabərlik yaratmadığını müdafiə etdi. Bu düşüncə ilə ölkənin kasıb qisminin dəstəyini alaraq ölkə idarəçiliyinin başına keçdi. Ölkənin petrol qaynaqlarını yaxşı idarə edirdi. 2004-cü ildə petrol qiymətlərinin dünya çapında gözlənilməz qalxması səbəbiylə Venezuela milyardlarla dollar qazanmış oldu. Chavez bu pulları sosial yardımlara xərclədi, təhsil və səhiyyə xidmətlərini yüksəltdi, qida qaynaqlarına yatırım edib ölkənin azlıq dərəcəsini yarıya endirdi. 2 illik xərçəng xəstəliyi ilə mübarizə ardından dünyasını dəyişən Chavez-dən sonra onun varisi olaraq bilinən Maduro gələcəkdi. Lakin 2013-cü ildə yaşanılmış petrol krizi hər şeyi dəyişdirdi. Chavez-in qurduğu bu sistem demək olar ki, petrol qiymətlərinin yüksəkliyinə dayanırdı. Dünyada petrol qiymətlərinin yüksək olduğu qədər də Venezuela xalqı rahat qalacaqdı. Lakin 2013-cü ildə petrol qiymətləri gözlənilməz dərəcədə düşəndə yaşanan ekonomik krizlə Maduro bu razılaşma qarşısında dəl oldu. 1962-ci ildə dünyaya gələn Maduro məktəb arxivlərinə görə orta məktəbi bitirməmişdi. İllərlə avtobusda şofer işləmiş, bu zaman içində isə Caracas Metro adlı şirkətdə avtobus şoförlərinin qeyri-rəsmi elçisi olaraq işləmişdi. Chavez-lə tanışlığı 1979-cu ildə bir adam qaçırma hadisəsindən yaranmışdı. O gündən bəri tanış olub, yaxşı bir dostluq qurmuşdular. Hələ vitse-prezident olmamışdan əvvəl Chavez-in yerinə gələcək adam olaraq bilinirdi. Xərçəngə yaxalanan Chavez, Kubaya tibbi yardım almaq üçün səyahət edəndə ölkəni Maduro'ya əmanət etdi və Venezuela ölkəsinə bir daha canlı olaraq qayıtmadı. Maduro 2015-ci ildəki seçimlərə qədər baş köməkçi olaraq vəzifəyə gəlir və keçirilən səsvermədə 50.61% səs qazanaraq ölkənin prezidenti seçildi. Bəzi insanlar səsvermənin saxta olduğunu düşünürdü. Bəs insanlar niyə səsvermənin saxta olduğunu düşünürdü? Biraz əvvəl dediyimiz kimi, dünya çapında petrol qiymətlərinin 2013-cü ildə enməsi səbəbiylə daha 2014-cü ilin əvvəllərində yemək tapmaq çətinləşmişdi. Maduro yemək mənbələrini bilərək azaltmışdı. Söylədiklərinə görə güc və var dövlət sahibi insanların mənbələri ələ keçirib vətəndaşlara məhsulları baha satmasını istəmirdi. Vətəndaşlar həftədə 2 gün işləyən marketlərdə uzun sıralara durur, mağazində isə boş dəzgahlarla qarşılaşıb evlərinə əli boş geri qayıdırdı. Maduro'nun bu planını görən xalq məcburan qara bazara keçdi. Lakin qara bazarda ucuz deyildi, nə də olsa yüksək tələb, yüksək qiymət deməkdir. 2016-nın iyul ayından, demək olar ki, ölkənin %87% yemək alacaq pulu qazana bilmirdi və yenə 2016-cı ildə hazırlanmış sənədə əsasən ölkənin %84% Maduro'nun vəzifədən getməsini istəyirdi. Bəs necə olurdu ki, Maduro hələ də prezident idi? Maduro 2015-ci ildə idarə etmənin başına keçəndə millət vəkillərinin üstə ikisi onu vəzifədən atmaq istədi. Lakin Venezuela'da Chavez'in əvvəllər çıxartdığı qanun uyğunluğuna əsasən prezident olan şəxs eynən bir kral və diktator kimi istədiyi zaman yeni qanun qəbul edə bilirdi. Beləliklə də bu güclə Maduro yeni bir məclis qurdu və bu məclisə həyat yoldaşı, oğlu da daxil olmaqla hər kəs gətirdi. Bu məclis 2016-cı ildə digər məclislərdən daha çox haqqa sahib idi. Bu hərəkət ölkədə xalq ayaqlanmasını başladan əsas faktor idi. Lakin onun qarşısına çıxmağın hansı bədəlləri olduğunu Venezuela xalqı anlamış oldu. Maduro yenə də öz ehtiyatını əldən verməmək üçün yeni bir məclis qurmaq qərarına gəldi. 2017-ci il iyul ayında seçkilər keçirdi və bu seçkilərdə saxtakarlıq edərək Maduro'ya sadiq olmayan
heç kəsin məclisdə yeri yox idi. Beləliklə Maduro Venezuelanın ən güclü adamı olmuşdu. Seçkilərdən sonra dayanmayan etirazlar təkrar canlanmışdı və aralarında namizədlərdən biri olan 10 nəfərə yaxın insan öldü. Hökumət 8 milyondan çox insanın səs verdiyini iddia etsə də, mütəxəssislərə görə sadəcə 3 milyon insan səs vermişdi. Maduro bu hərəkəti ilə xalqın dəstəyi varmış kimi göstərirdi və bəlkə də Maduro xalqın 5-də 1-nin səslərinə sahibidir. Çavezin qurduğu qarışıq kurs sistemini öz çıxarlarına görə manipulasiya etdi. Əslində rəsmi dövlət dərəcələrində 1 dollar 10 Venezuela bolivarı edirdi. Lakin etdiyi dəyişikliklərdən sonra buna Maduro dostları, generallar və iş adamlarını çatırdı. Normal vətəndaşlar qara bazarda bugün 1 dolları 48 min bolivarı ala bilir. Maduro yüksək miqdarda xeyir qazanmaq üçün süni istifadə etdiyi bu sistemlə saatlı bir bomba kimi partlamağı gözləyən ölkənin ən güclü insanı idi. Ölkəsini düzəltmək üçün saysız planları olan dahi bir insan və planlarından bəzilərini sizlərə təqdim edirik. Dovşan planı. Bütün dünya Venezuela insanlarının ac olduğunun fərqində idi və bir neçə ölkə dərman və yemək köməyi etməyi təklif etsə də, ancaq Maduro bu köməklərin hamısını kənar qüvvələrin onu tutduğu postundan kənarlaşdırmaq üçün etdiyi plan olduğunu söyləyərək təklifləri rədd etdi. Xalqı doyuzdurmaq üçün öz planları var idi. 15 fərqli birliyə yetişdirmələri üçün dovşan balaları verildi. Ancaq insanlar bu heyvanları yemək yerinə evcil heyvan etməyə başlayanda plan batdı. Parlamentdəki insanlar belə bir açıqlama verdi. Dovşan evcil heyvan deyildir. Tez soxalar 2,5 kiloqramlığında proteini olan bir ətdir. Pul hazırlamaq planı. Maduro xalqın pulsuz olduğunu görüncə pul hazırlamağa başladı. Plan inflasiyanın artmasına səbəb oldu və artıq pulun bir dəyəri qalmamışdı. Artıq o qədər çox pul var idi ki, bəzi marketlər pulu saymaq yerinə ağırlığını ölçərək alış-veriş edirdilər. Nə oldu? Mənə nələrsiniz? Şurada gördüyünüz paraların hepsi 50 dolara təkabül edir. 50 dolar. Venezuela geldiğimden beri kendim gerçekten zengin gibi hissediyorum. Ama halbuki toplamda 50 dolara para bozuyordum. Ve bu 50 dolarla Venezuela'nın kralı olabiliyorsunuz. Venezuela'nın kralı olabiliyorsunuz. Ve halkın az kalması heç bir halda dayandırılmamıştı. Maduro prezident seçkisinde sonra Venezuela halkı orta hesabla 10 kilogram çeki itirmişti. Buna Maduro diyetası deyirdiler. Maduro, Chavez kimi televiziyalara çıkmağı sevirdi. Çox vaxt açıklamalarında Chavez'in ruhunun yanına bir quş cildində gəldiyini, onu dəstəklədiyini söyləyirdi. Chavez'in xərçəng xəstə olma səbəbinin Amerika olduğunu söyləyib, Amerikanı günahlandırırdı. Hətta ölkəsindəki ATM xidmətlərinin Amerika tərəfindən yararsız hala gətirildiyini və bu üzdən Venezuela iqtisadiyyatının çöktüyünü açıqlamışdı. Y de repente entró un pajarito chiquitico y me dio tres vueltas aquí arriba. Se paró en una viga de madera aquí y empezó a silbar. Yo sentí el espíritu de él. Lo sentí ahí como dándonos una ventana. Maduro dietasının fərqində idi. Hətta bir çıxışında Maduro dietası səni gücləndirər deyib zarafat etmişdi. Have you been jogging? What happened to him? Maduro's diet. Maduro's diet makes you hard. Canlı verilişlərdən birində bir jurnalistin Maduro'nun arada yemək yediyini gördükdə, Maduro əlini nə vaxt stolun altındakı boşqaba uzatsa, canlı yayın kəsilir və ya kameralar başqa istiqamət çəkirdi. Maduro canlı verilişdə yemək yeməyin pis olmasının fərqində idi və xalqın ac olduğunu bilirdi. Etdikləri heç bir qanuna sığmırdı, amma ki politikasına davam edirdi. Bu aclığın səbəbindən Venezuela xalqı hər yola başvurdu. 1 milyondan çox insan ölkəsini tərk etdi. Geridə qalan və gedə bilməyənlər hər gün etirazlara və boykotlara, yəni sağ qala bilmək üçün hər cürə addım atırdılar. Artıq insanlar polislərə inanmırdı. Axtarışlar ölkədə törədilən hər 5 cinayətdən birinin polis tərəfindən edildiyini göstərirdi. Eyni vaxtda etirazlar zamanı hüquq mühafizə orqanları canlı güllə istifadə etməkdən çəkinmirdi. Yüzdən çox ölü və minlərlə yaralı insan var idi. Mütəxəssislər ölkədə tibb müəssisələrində istifadə edilən
dərman preparatlarının standarta görə %80% az olduğunu söyləyir. Xəstəxanalarda X-ray cihazı, tomografiya cihazı olmadığı kimi ən sadə yataq, şpiriz, salfet belə əksikdir. Bu qədər azmış kimi Maduro güc təsərrüfü layihəsi ilə xalqı suni istifadə etdi. Hökumət 2016-cı ildə 40 gün gündə 4 saatlıq vaxtlarla xəstəxana kimi insan həyatının vacib olduğu yerlər daxil olmaqla ölkənin yarısında işıqları kəsdi. Bir çox xəstəxana şam işığında müalicələrə davam etmək məcburiyyətində qaldı və Venezuela xalqı dayanmadı. Bir qrup etirazçı etirazlarda sidikdən hazırlanan molotevləri istifadə etdi. Bu insanlar haqlarını tələb edirdi. Venezuela 2013-cü ilə qədər Cənubi Amerika qitəsinin ən varlı ölkəsi idi. Sadəcə 2015-ci ildə Venezuelada 18 min cinayət edilib. 2016-cı ildə xalq imza yığaraq Maduro'nu oturduğu taxtdan indirəcək bir referendum gətirməyə çalışdı. Seçim edə bilmək üçün lazımı imzanı yığmaqlarına baxmayaraq, Milli Səsvermə Şurası seçimləri sayısız dəfə təxirə saldı və o seçimlər hələ də təxirə salınır.